Neft hasilatını artırmaqla bağlı çağırışlara baxmayaraq OPEC Plus ölkələri planlarına sadiq qalacaqlarını bildiriblər. Təşkilatın iclasında qəbul edilən qərarlar neft idxalçılarının heç də ürəyincə olmayıb. Ölkədəki neft və qaz qiymətlərinin kəskin artmasının qarşısını almağa çalışan Ağ Ev rəhbərliyi OPEC Plus ölkələrinə müraciət edib. OPEC Plus ölkələrinin neft təchizatı səviyyəsini artırmağa çağırırıq. Ağ Evin sözçüsü Karin Jean-Pierre mətbuat konferansında çıxışı zamanı belə deyib. Bildirib ki, Birləşmiş Ştatlar hökuməti ölkədə neft hasilatının həcmini artırmağı düşünmür. Birləşmiş Ştatlar rəqabətçil bazar sistemi ilə fəaliyyət göstərir. Hər bir şirkət öz qərarlarını özü verir. OPEC Plus isə neft hasilatı səviyyəsini özləri müəyyən edən bir sıra ölkələr toplusudur. Onların qlobal bərpa prosesinin zərər görməsinin qarşısını almaq üçün hərəkətə keçməyə imkanları var. OPEC Plus'un neft hasilatı qlobal neft qiymətinə təsir edir. Bu isə öz növbəsində ölkəmizdə qaz qiymətlərinə də təsir göstərir. Qeyd edək ki, ötən gün OPEC Plus ölkələrinin görüşündə üzvlər dekabrdan etibarən neft hasilatını gündəlik 400 min barilə dək artırmaq planına sadiq qalacaqlarını açıqlayıblar. Birləşmiş Ştatlar başda olmaqla bir sıra idxalçı ölkələr isə təchizatı artırmaqla bağlı təşkilata çağırış ediblər. OPEC Plus'un əsas üzvləri sayılan Rusiya və Səudiyyə Ərəbistanı isə düşünür ki, tələbatın aşağı düşməsi və qiymətlərdə potensial azalma ilə əlaqədar hasilatı artırmaq mümkün deyil.